Azərbaycan Demokratik Qüvvələrinin Milli Şurası Azərbaycanı Avroatlantik məkanda görən, hüquqi dövlət tərəfdarı olan, demokratik, Rəsulzadə Elçibəy yolunu davam elətdirən bir qüvvədir. Talib bəy özü şəxsən Milli Şuranın üzvüdür. Burada fərdidir üzvülük, müsəlman birliyi hərəkatı yox. Talib bəy özü həbsxanada ikən Milli Şura yarananda onun üzvü olub, onun əsasnaməsini qəbul eləyib. Həmin əsasnaməni. Bəli, bəli. Həbsxanada ikən o əsasnaməni qəbul eləyib. Ondan sonra da Milli Şura olaraq biz imza ilə, 86 nəfərin imzası ilə Azərbaycanın həmin, bax bu dediyim, Avroatlantik məkana inteqrasiyası ilə bağlı rəsmi sənəd ortaya qoymuşuq. Yəni bizim mövqeyimiz bu məsələdə aydındır. Talib bəy təbii ki, dini yönümlü bir təşkilatın sədridir. Onunla bizim siyasi görüşlərimiz tamamilə üst-üstə düşmür. Onun Azərbaycanla bağlı fərqli planları ola bilər, fərqli görüşləri ola bilər, yəqin ki, var. Bizim fərqli baxışlarımız var. Amma bugün bizim ortaq məqam nədən ibarətdir? Ortaq məqam. Birincisi, Azərbaycanda xalq tərəfindən seçilən hakimiyyət qurulması, hakimiyyətin zəbt edilməsinə son qoyulması hamı üçün ortaq məxrəcdir. Hakimiyyət seçilən olmalıdır. Bu adamın dini görüşünün nə olmağına nasıl olmayaraq deyir, mən də bunun altına imza qoyuram. Talib bəy meydandan müraciət oxunub. Talib bəy elə bir mühafizəkar adam deyil ki, sizin təqdim elədiyiniz kimi dini baxımdan, məsələn, hüquqi dövləti, dünyəvi dövləti yaxın buraxmasın. Onun məşhur çıxışı vardı ki, rejimlə mübarizə aparan, zalimin qarşısında haqq sözünü deyən ateist gündə 3 dəfə, 5 dəfə namaz qılan, özünü dindar hesab eləyən, amma zalimin qarşısında susan dindardan daha imanlı. Hal-hazırda da daha çox Talib bəyə bizim dəstəyimiz insan haqları ilə bağlıdır. Anlayıram. Ona verilən işgəncə ilə bağlıdır. Talib bəyə mən heç şəxsən tanımırdım ki. Bilirsiniz Talib bəyə mən necə tanış olmuşam? Məhkəməsində. Mən tanımadığım adamı 3 gün gecə gündüz işgəncə veriblər ki, həmin güya indi sizin yanaşmağıza görə, indi bu ata-oğul hakimiyyəti dünyəvi hakimiyyətdir də, güya indi bunlar yaxşıdır da. Tanımadığım adamı 3 gün banda deldə gecə gündüz işgəncə veriblər ki, mən bütün həyatını dünyəvi mübarizəyə həsr eləmiş adam, həmin o nardaranı silahla təhsil eləmişəm. Talib Bağırzadə güya silahı məndən alıb. Məzhəblərin, ayrı-ayrı məzhəblərin dini görüşlərinin dərinliklərinə girmək, Azərbaycandakı bu məzhəb intriqaların içində keçmək istəmirəm açıqı. Mən ümumiyyətlə bu hesab edirəm ki, İslamı biraz məzhəblərin fövqünə qaldırmaq lazımdır. İslam dini bizim dinimizdir. Siyasətə yaxın buraxmaq olmaz, onunla razılaşırsın. Siyasətə buraxmamaq, necə deyim bunu, bunu dəqiq olmaq lazımdır. Əlbəttə ki, ölkə əhalisinin 98-99% müsəlmandırsa, onun bir 20% ümumiyyətlə aktiv dini ritualları yerinə yetirirsə, sən bu adama həmin o dini ritualları yerinə yetirdiyinə görə siyasətə qarışa bilməzsən, deyə bilməzsən. O başqa məsələ. Dindən siyasi məqsəd üçün sui-istifadəyə imkan verilməməlidir. Dindən siyasi məqsəd üçün istifadə olun. Məsələn, biri qalxıb deyir ki, biz dindarlarıq, yerdə qalan da hamı dinsizlərdir, biz dindarlar qalxıb o dinsizlərin qayda yaradacaq. Təbii ona imkan vermək olmaz. O gələcəkdə nə olacaq, gələcəyin işidir. Bugün üçün adam bir ictimai siyasi xadimdir. Bir siyasi xətti təmsil eləyir və bizim üçün maraqlı olmalıdır ki, bu siyasi xəttin təmsilçisi mötədil İslamı qoysun ortalığa. Onsuz Azərbaycanda İslam xətti var da. Təhlükələr var ya, amma bu Talib Bağırzadə ilə bağlı təhlükələr deyil. Bu təhlükə ondan bağlıdır ki, Azərbaycanda xeyli xurafata meyilli insan var, bu potensial var, xarici qüvvələr var bundan istifadə eləməyə və bizi bu xurafata itələyən bir hökumət var. Gördünüz İlham Əliyevin Salaviyova müsahibəsini. Mən imkan versəm burada, bu saqqallar burada baş kəsərlər, meydan sulayarlar, təqribən belə bir şeylər deyirdi, elə demirdi. Bəli. Aha, xalqı bu cür təqdim edirlər və ora sürükləmək istəyirlər. Nə məqsəddən? Onların məqsədi nədir? Onlar dini dövlət istəmirlər əlbəttə. Amma bu alternativi o qədər pis göstərmək istəyirlər ki, dünya bunların diktaturasına haqq qazandırsın. İndi bizim marağımız olmalıdır ki, daha çox insan, o cümlədən dindar insanı həmin bax o meydana cəlb eləyək ki, orada Azərbaycanın dövlət bayrağı ilə yanaşı ikinci hansı bayraq var? Avropa Birliyi bayrağı. Bəli. Əgər ora Azərbaycanın minlərlə dindarını biz cəlb eləyə bilsək, bu dövlətin maraqlarına yaxşı olar, yoxsa pis olar? Orada təqlid söhbəti var şiəlikdə. Özünüz yaxşı bilirsiniz. Bəli, var. Hə, uzaqbaşı indi adamları ilk baxışda qıcıqlandırır. Xamneyə deyib ki, o bizim ağamızdır. Bəli, bəli. Mənə də xoş gəlmir. Amma uzaqbaşı Xamneyə olmayan da kim olacaq?
Lənkərani, Sistani. Başqa kim olacaq? Azərbaycanda bu yaranmayıb hələlik. Bizim, misal, Qafqazın şeyxinin təqlid edildiyi adam yoxdur. Hə? Oxumamısınız? Oxumuşam. Ay, sağ ol. Bəs necə olur ki, dövləti təmsil edir? İndi bu şiəliyin dərinliyinə getməyə. Onlar kimisə təqlid edirlər. O, dövlətlə bağlı məsələ deyil. Dediyim kimi də, məsələn, Sistani təbliğ edir. Sistani ki, ümumiyyətlə, heç bir siyasi ambisiyası yoxdur. Çox yaxşı oldu. O, başqa söhbətdir. Mən bəyənmirəm şəxsən açığı. Mən hesab edirəm ki, bizim ölkəmizin vətəndaşı ümumiyyətlə bura bağlı olmalıdır. Onun dini mərkəzi də burada olmalıdır. Dünyəvi dövlət. Dünyəvi dövlət olmalıdır. Dini mərkəzi də burada olmalıdır. Amma onu biz gərək əvvəl dövlət olaq, abə. Onu yaradaq da. İndi bizim dövlət olmağımıza ötürü lazımdır bizə ölkənin daxilində bir milli konsensus yaratmağa. Vicdan azadlığıdır. Bu dindardır, o deyil. Amma konstitusiyayla bərabər haqlara sahiblər. O da geyiminə görə sərbəstdir, bu da geyiminə. O da dininə görə üstünlük qazanmır, bu da dinsizliyinə görə qazanmır. Hamının hüququ bərabər olmaq üçün bizə əvvəlcə bu dövləti hələ qurmaq lazımdır. Natiq bəy, bizə qoymayıblar dövlət qurmağa. Dövlət deyil ki bu. Bunun qanunverici hakimiyyəti, icra hakimiyyəti, məhkəmə hakimiyyəti, mətbuatı bir əldədir. Aydın. Bəli, ona görə biz o geniş konsensus cəmiyyətdə qurmaqdan ötürü bütün demokratik, mötədil, islamçı qüvvələrin ölkənin dəyişiklik prosesində iştirakını tərəfdarıq və onların bütün insan haqlarını müdafiə edirik. Amma bu qətiyyən o demək deyil ki, biz hansısa bir halda Azərbaycanda şəriət dövləti qurulmasına göz yuma bilərik. Onun ehtiyac yaranacaqsa, təhlükə yaranacaqsa, onun önündə birinci biz çıxış eləyəcəyik.